Salam aksaqqal, hər vaxtınız xeyir olsun. Bugünkü gün taksi qiymətlərindən razısınız mı? Mən heç bu dövlətdən razı deyirəm, hələ nəinki taksi qiymətindən. Niyə? Ona görə ki, mən pensiyoner babayam, mən pensiyamı düzəməli versin, deyim oturum evimdə. Mən burada taksi fəaliyyəti göstərməməliyəm, mən deyim oturmalıyam evimdə, pensiyamı alıb dölənməliyəm. Mənə 360 manat pensiya verir. Qaz pulu, işək pulu, su pulu, zibir pulu yoxdur, mən nə yeməliyəm? Razı heç nə yox taksi üçün. Niyə? Bir dəqiqə şirkətlər qoymurlar biz işləyək. Mən də, məsələn, çıxıram, onların əlində iş yoxdur bizim üçün. İş yoxdur? İş yoxdur. Şirkət burada, məsələn, 28-ə yer 2 manada görür. Bizə də 2 manada getmək sərf edir. Bilinmir onlara da şirkətə, şirkət qazanır. Bəli. Sürücü heç nə qazanmır. Bəzi vətəndaşlar deyir ki, taksi sürücüləridir, qiymətinin aşağı olduğu halda yenə də işləyirlər. Deməli, onlara sərf edir, sual. Belə düşünən vətəndaşlara cavabınız nə olardı? Mən onlara deyə bilirəm, onlar ola bilər nöqçər işləyirlər, o onun qapısında nöqçər işləyirlər. O suala mən cavab verəm, mənə bax. Hərə özünə tükətdir. Ola bilər ki, hərə bir günə dağışa bilər. Bugün mən heç hələ benzin pulunu çağırda bilməmişəm. Özüm Məşrağı kəndində yaşayıram. Gəlmişə mən benzin pulunu çağırda bilməmişəm. Pensiya da vermirlər. Neylə dolanım bilmirəm. Neylə yaşayam. Pensiya niyə vermirlər? Yaşını çatmıyor pensiya yaşını? Çatır. Deyir ki, sığorta sistemin yoxdur. Sığorta sistemin yoxdur. Onun görə pensiya vermirlər. Siz də məcbur bir yaşda taksi işləyirsiniz. Yəni. Məcbur taksi işləyirsiniz. Ay, bak, bugünkü taksi qiymətə taksi görür. Saat 6-dan kəsdimişəm deyəm Uçoroğlunu. 7 manat pul işləmişəm. Səhər 6-dan? Səhər 6-dan. Bax, indi saat neçədir? Göy saat olar da bir 4 olar aranızda. 4 yaxın. Bak, ona şimdi 7 manat pul işləmişəm. İndi bu 2 manat 60 qəpik sigara etdi. Bak, deyəm, bak, Rotman çəkir. Rotman çəkir. Şənliyə, bəli, bəli. 2 manat 60-dı. 10 qəpikdə bir 20 qəpik qalxı. Bu da qalxı. Bütün her şey kalkır, bir tane bu taksi ölü vəziyyətində kalır. Allah eləsin bu benzini 2 manat, 3 manat eləsinler. Görək ki, bu taksiyle elə belə olacaq. Bütün 2 manatlıq, 3 manatlıq şeyler olub 5 manat. 6 manat taksinin harası taksi ölü şirkətler çıxıb bir-birinin rəqabət edirlər. Rəqabət. Taksi buradan biləcərə 2 manat 80 qəpik yazır. Kiloğlu metrosan Biləcəriyə. Hə, 2 manat 80 qəpik. Bunu gedim mən Biləcərə, qaydım bura, onu da verim sokarız zapravkasına, çıxıb gedim açsız oturum evdə. Dolanırdı. Güclə bəla ilə də olsa dolanırdı. Yəni damma olmaz ona ki, bir də görsən yaxşı olur, bir də görsən pis olur, amma çox vaxtı pis olur yəni. Aylıq nə ilə qazanırsınız primiyada? Aylıq hardasa 500 də olur. 200 də olur, 700 də olur. Yəni bilmək olmur onu. O vətəndaşların yəqin ailəsində heç kim taksi işləmir. Mən belə başa düşürəm. Bir də ki, belə sərf edir, şirkətlərin öz maşınları var. Taksi şoförlər nə qədər boykot eləsə də xeyri olmadı. Ona görə ki, öz şirkətlər öz maşınlarını yola buraxdılar. Yəni onlar işləyirlər maaşa. Yəni onlar da ki, necə gəldi işləyirlər. Yəni konkret mənə çatmır ki, onlar necə işləyirlər. Səhər tezdən çıxırlar. Bir dəfə bir saat abed olur. Axşama kimi işləyirlər. Saat 10-a kimi ya 12-yə kimi bax belə işləyirlər. Mən başa düşmürəm ki, bu nə tər işdir. Mənə çatmır. Həqiqət çatmır. Bu insan deyil, mən robotdur. İş saatı yoxdur yəni orada. İş saatı yoxdur. Bir saat abed var. Öyle ki, proqramı da açıq qoymalısan. Bağlamaq olmaz. Bağladın, cərimə gəlir. Maaşdan çıxır. Yəni mən işlədiyimi deyirəm də, yəni ona görə də mən belə başa düşürəm şəxsi maşınla işləyən uşaqların heç biri mənə də gəlsin razılıq deməz. Gün kimi işləyirdik, daha bu şirkətləri kim çıxartdı mənə çatmır. Yanıb işləyirdik, gəlirdi müştəri, danışırdıq, qiymətləşirdik, gedirdik. Bir də o şeylər gəldi, o ingilis maşınları. Onlar da gəldilər heç də. Biz onlarla da biz yani demək şikayətimiz yox idi, işləyirdik, gül kimi işləyirdik. Yanımızda dayanırdılar, işləyirdik. Bu London maşınları deyir sizdə? Hə, sağ olun. Badımcan deyirlər, hansı ki? Aydın. Allah köməyiniz olsun, çox sağ olun işlərin olsun. Minnətdarıq. Siz də sağ olun. Çox sağ olun. İşsizlik həddindən artıq çoxdur. Kimin də maşını var, amma taksi işləyir. Yəni, bütün o işdə işləyənlər də işdən çıxıb saat 6-dan sonra şirkətə yazılır, deyirik olmasa 5 manat, 10 manat olsa artıq qazanırlar. Yəni, iş dolançıq, məvazi başarı, iş yox. Ona görə də amma ancaq bu işlə fəaliyyət başlayır. Ona görə də taksinin dəyəri günündən aşağı düşür. Taksinin sayı artırsan, dəyər aşağı düşür. Rəhbərləri pul qazanırlar. Həm də belə zahmatın
zahmatı fikirləşə yoxdur ki, zahmat çox aşağı səviyyədə yaşayır. Yəni biz onlar özləri üçün orada oturur. 23 il, 24 ildir ki, mən burada taksi fəaliyyəti ilə məşğulam. Bu yoldaş məndən də qalmışdır. Yəni biz burada dolanırdıq normal durmaq. Son bu şirkətlər çıxandan demək olar ki, daha önce biz evə çörək aparmalı gündəlik çətinli çəkirik. Yəni gündəlik rasxodumuzu deyəndə çıxaranda sevmirik ki, şükür bugün yaşadık. Yəni budur, bizim məqsədimiz. Biz yəni yaşamaq üçün mübarizə, mücadilə edirik. Əlbəttə narahat edir. Benzinin qiyməti günü-gündən qalxır. Taksinin qiyməti yenə həmin kimi ucuz, gündən-günə düşür qiymətlər. Bu da bizi əlbəttə çox narahat edir. Təxmini. Günləri belə rasxod uzadır, çıxmaqla günə 10 manat, 15 manat pul qalır. Həqiqətən də hər şeyin qiyməti qalxır, taksinin qiyməti düşür. Yəni bu buna bir məntiqli cavab tapa bilmirəm ki, yəni bu taksinin qiyməti niyə düşməlidir? Yəni bu benzinlə işləyir. Bu benzin qalxıbsa, hər şey qalxıbsa, bunun da qiyməti qalxmalıdır məncə. Yəni görürsünüz ki, lap elə mən özüm müştəri olum misal üçün. Görürsünüz burada Nərmanovdan sifariş verirəm sahil metrosuna. Bu 2 manat pul yazır. İnanırsınız ki, adam utanır ki, mad verib düşməyə. Yəni bu biz 4 nəfər sifariş verdik ki, sahil metrosuna gedirik Nərmanovdan. Sifariş veririk. Taksi gəlir, 4 nəfər minir, yerə bir ki, avtobusa minirik də. Yəni hərəmizə 50 qəpik pul düşür. Belə deyək. Hələ bir ki, avtobusla gedir, amma halbuki taksi ilə gedir. Yəni həqiqətən də bu sifarişlər məncə bəzi bu nömrələr var bu sifarişlərdə. Çox həddindən artıq ucuz aparırlar. Yəni bu şofer də evinə bir məncə çörək aparmalıdır. Yəni burdan 2 manata heç bir şoferə istəyir maşın tokla işləsin, istəyir benzinlə, istəyir salyalka ilə. 2 manata burdan sahil metrosuna. Valla mən düşünürəm ki, həddindən artıq azdır. Bax belə müştəri kimi düşünürəm ki, həddindən artıq azdır. Yəni ən azı heç olmasa bunu 3 manat elə, 4 manat elə, 3.50 elə, nə bilim, 2 manat, yəni 4 nəfər minəndə elə bir avto, elə bir Baku basa minmirsən.